Ukraynaya rəsmi müharibə elan eləyə bilmir, amma Belarus ərazisindən bizim ölkəmizin, vətənimizin, yəni Ukraynanın ərazisi vurulur. Vaxtaşları və aviasiya baskıları olur. Belarusiyada Rusiyaya qarşı partizan hərəkatı yaranır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ukrayna Təhsil Nazirliyində ekspert kimi çalışan Elxan Nuriyev deyib. Elxan Nuriyev Belarusiya cəmiyyətinin də bir mənalı olaraq Ukraynanı dəstəklədiyini bildirib. Yaranan partizan hərəkatı əsasən Belarusiyaya xüsusi xidmət orqanları və Daxili İşlər Nazirliyinin zabit heyətindən formalaşır deyə Elxan Nuriyev əlavə edib. Belarusiyada partizan hərəkatı yaranır Rusiyaya qarşı. Belarus zabitlərindən ibarət, keçmiş zabitlərdən ki, Lukashenkoları deməli kənarlaşdırıblar. Paypol deyirlər, yəni bu Interpol, Europolun Belarus forması. Xüsusi xidmət orqanlarının, Daxili İşlər Naziri əməkdaşlarının çoxlu bizim, yəni şəxsən mən tanıdığım insanlar var orada. Çox dönməz insanlardır, dəmir yollarını artıq Rusiyanın hərbi texnikasının keçməyinə mani olmaq istəyirlər. Bu mənada yəni Belarusiyada vəziyyət yaxşıdır. Yəni Belarus ictimaiyyəti də Ukrayna xalqının yanındadır. Ona görə Belarusun diktatoru Ukraynaya rəsmi müharibə elan eləyə bilmir, amma Belarus ərazisindən bizim ölkəmizin, vətənimizin, yəni Ukraynanın ərazisi vurulur. Vaxtaşları və aviasiya baskıları olur. Yəqin statistikanı az çox bilirsiniz. 445 tank, 82 artıq boyum, artıq yəqin indi 85, çünki yeni təyyarələr də vuruldu, qırıcılar. 1400-1500 zirehli texnika, yəni BMP, BTR, BMP. Bugünləri mən, bəlkə bilirsiniz, bilmirsiniz, mən tətbiqi fizika institutunda işləmişim Bakıda, akademiyada. Eldar Salayev, akademik Eldar Salayevin, yəni həm də prezident idi, akademiyada. Sınaqçı mühəndisəm, yəni o, Rusların hərbi texnikasının, necə deyərlər, o, içərisin bilirəm. Belə oturdum, hesabladım, oturmuşdum qərəcətdə. Belə rəqəm alındı məndə ki, Ruslar 16,7 milyard dollarlıq ancaq texnika etdiriblər Ukraynada. Çünki aviasiya texnikasında elə bir paprubok deyirlər də, balaca şunurlar var ki, onun qiyməti 40 min dollardır. Yəni Rusiya onları istehsal edə bilmir. Rusiya texnologiyaları ona icazə vermir. Onlar Avropadan alınır. Kanadadan alınır, Brüsseldən alınır, Çindən alınır. Bu mənada hesabladım ki, əgər o pulları burada yandırılan, məhv edilən, hələ qənimətləri demirəm. Pulları, deməli, əgər 143 milyondularsa, reallıqda deyilə 135-dirlər. Demək, hər vətəndaşına haradasa 130-150 dollar hər birinə pul verə bilərdi. Yəni, mənasız. Mənasız belə də insanlarımıza divan tutur, müharibədə üzbəyiz gəlməyə çəkinir, qorxur, müharibənin fizikasını uduzub, müharibənin strategiyasını və taqdur.